Когда он учит, нам готовят миллион секулист. Futzal üzrə 2020-ci ildə keçiriləcək dünya çempionatının əsas mərhələsi çərçivəsində 3-cü qrupda yer alan milli komandamız ilk oyununu keçirib. Bakı İdman Sarayında baş tutan oyunda milli komandamız Moldova yığması ilə qarşılaşıb. İlk oyuna uğurla başlayan millimiz 3-1 hesabı ilə Moldova yığmasına qalib gəlib. Qrupun digər oyununda Slovakiya və Montenegro milli komandaları qarşılaşıb. Oyun Slovakiyalı futzalçıların 5-0 hesabı ilə qələbəsi ilə başa çatıb. Baş tutan oyundan sonra Azərbaycan, Moldova komandalarının baş məşqçiləri mətbuat konferansı keçirərək oyunla bağlı fikirlərini bölüşüblər. Dünya çempionatının əsas mərhələsini keçirmiş Azərbaycan, Moldova oyundan sonra Azərbaycan milli komandasının baş məşqçisi Jorge Alessio da Silva'nın və qapıçımız Görkəm Hüseynov mətbuat konferansını başlayır. Əvvəlcə həm baş məşqçi, həm qapıçı oyunla bağlı təşkilatlarını bölüşdüm, ondan sonra sualları cavablandırır. Сказал нам, мои игроки все сделали. Конечно, есть чуть-чуть ошибка, которую мы надо еще чуть-чуть это момент реализации, да, потому что мы есть момент, который есть момент реализации не сделать, да, поэтому это надо чуть посмотреть, завершить игру уже вот это, потому что когда мы да это команда не закончили, да, это играть, потому что если забывает 3, 4, 5, это конечно для соперника тяжело. Мы на вчера их нацеден, яхш нацеди. Gələcəkdə də sabahda biz üçün bu həmən realizə elə vura bilmədiyimiz momentlərin üstündə işləyəcəyik və sabahki oyunda daha çox qol vurmağa çalışacaq. Hər bir Azərbaycanlını hamı təbrik edirəm və bu oyun keçdi. İndi bizə lazımdır hazırlaşma Montenegro ilə oyuna. Давайте вопросы, думаю. Есть, конечно, у вас доминирующих, как говорится, преимущества. Ваша команда действует за счет индивидуальных ваших исполнителей, которые действительно являются мастерами. Öz ölkəmiz kimi yəni görürük, dostluq əlaqələrimiz güclüdür. Və mən hədər yerə bura qapıçımızı gətirmədim, çünki düşünürəm ki, oyunda qapıçının rolu çox böyükdür və sizin də jurnalist haqlarına dayanaraq ola bilər ki, hər hansısa bir oyunla bağlı sualınız olar. Yenə də mən düşünürəm ki, bu oyunu ucuzmamalıydıq. Suallarınızı da yəni verə bilərsiniz. Qeyd edək ki, komandamız saat 20:00-da Bakı İdman Sarayında Montenegro yığması ilə qarşılaşacaq. İlqam Cəbiyev, Səbuh Eltonlu, Ümid TV.